Paytaxta uğurluq edən Gürcüstan vətəndaşları saxlanılıb. Baş Cinayət Axtarış İdarəsi, Bakı Şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsi və Nizami Rayon Polis İdarəsinin 24-cü polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində yanvarın 11-də Mərdan Qəmbərovun və Əlif Orucovun cibindən pul oğurlamış, əvvəllər məhkum olunmuş 37 yaşlı Georgiya Gogolati, 34 yaşlı Mindiya Kreseliti, 33 yaşlı David Eristavi və həmyaşıdı Guram Gedoiti bu əməllərinə görə qanun qarşısına çıxarılıb. Mən yanvarın 7-sində Bakıya gəldim. İş tapmaq istəyirdim, amma tapa bilmədim. Sonra biz bazara getdik. Onun cibində pulu gördük. 240 manat pul götürdük. Sonra polis bizi tutdu. Haradasa 500 manata yaxın pul idi. Bir də qəpiklər vardı, bir də bujiteriya. Amma qızıl deyildi. Onlar üzərinə baxış zamanı həmçinin müəyyən miqdarda narkotik maddə olan tiryək də aşkarlanaraq müsadirə edilib. Faktla bağlı cinayət açılıb, araşdırmalar davam edir.